Hər vaxtınız xeyirli olsun, əziz və sevimli tamaşaçılarımız. Həkim nə deyir verilişi ilə yenidən evlərinizin qonağıyıq. Xoş gördük, hörmətli tamaşaçılar. Bəli, Zümrüd xanım demişkən, Həkim nə deyir verilişi ilə evinizin qonağıyıq. Bugün ilk dəfə olaraq biz urologiya elmindən danışacağıq. Qonağımız uroloq, androloq Seymur Mehsiyevdir. Doktor, xoş gəlmisiniz. Xoş gördük. Xoş gəlmisiniz, doktor. Xoş gördük. Biz də dinləyiciləri salamlayırıq və inanırıq ki, maraqlı bir diskussiya fonunda mövzu olacaq. Urologiya geniş bir sahədir bildiyimiz kimi. Urologiyanın içərisində bir sırada qollar var. Onlardan da biri onun andrologiya tərəfidir. Andrologiya bildiyimiz kimi kişi cinsiyyət sferəsində məşğuldur. Urologiya isə geniş bir fonda bütün sidik cinsiyyət sisteminə daxil həm müalicəvi, həm cərrahi xəstəlikləri əhatə edir. Cinsi problemləri olan kişilər həkimlərə getməyə biraz çəkinirlər. Bu əslində indi deyil, uzun zamandır ki, belə olub. Hardasa başa düşüləndir. Çünki kişilərdə biraz həm ümumiyyətlə bu kişi mövzusu, kriteriyalarda biraz fərqli bir yanaşmadır. Ümumiyyətlə nədir bu kişi xarakterləri, necə olmalıdır? 30 il əvvəlki kişilik yanaşması ilə indiki də tamam fərqlidir təbii və gözləntilər də fərqlidir. Təbii ki, bu özü də cinsi problemdə ciddi bir maneə yaradırdı. O xarakterlərdən irəli gələn, yox mən kişiyəm, mən bundan qəbullanmaram və s. Amma artıq texnoloji inkişaf, internet inkişafı, sadə belə yanaşaq, bugün gələn müəyyən qrup pasiyent artıq buna baxmır, elementar bir axtarış edir, ən qədər bir axtaracaq resurs var əldə. Müəyyən şeylər olur, amma belə deyim, bizim gördüyümüz xəstə qrupu, mən öz tərəfimdən deyim, kifayət qədər yaxşı xəstə qrupudur. Yəni mütləq həkimə gəlməlidirlər, müayinə olunmalıdır. Yaxşı xəstə qrupudur ki, bu insan eksperiment mənbəyi deyil bilirik, çünki mütləq diaqnoz yoxlanır, amma son zamanlarda əvvəllərlə müqayisədə kifayət qədər artıb artıq. Yəni mən çox çəkinən, çox belə narahat olan artıq əvvəllər çox görərdiksə, indi nadir halda onu görürük. Çünki utanası, çəkinəsi bir şey yoxdur. Artıq rahatlıqla müraciət edirlər. Təbii ki, yanaşsaq ki, bu sahədə insan orqanizminin bir sahəsidir, bir sistemidir və bəlkə də ən vacib sahələrdən biridir. Bir sahə ki, əgər bugün var olmağımızın səbəbkarıdır, nəsil artırırsa, deməli ki, bu sahədə aktual olmalıdır. Son zamanlar prostat vəzi xərçəngi gəncləşib. İstərdim ki, bu haqda danışaq. Ümumiyyətlə, prostat xəstəliklərinə qısaca bir baxış etsək, prostat vəzi kiçik bir orqandır. Bir 20 qram normalda çəkisi olaq, əzələvi bir orqandır. Yerləşdiyi bölgə çox zəngin bir çanaqda və çox zəngin qanla qidalanan bir bölgədə yerləşir. Nə qədər kiçik olsa da çox böyükdə funksiyaları var. Çünki prostat vəzi, biz çox vaxt o söz o qədər belə deyim, bilgisizlikdən o qədər məşhurlaşıb ki, müəyyən çox qrup insan deyir ki, məndə prostat var. Məndə prostat var deməyə o məntiqlə deyir ki, yəni məndə onun xəstəliyi var. Prostat kişilərin hamısında var da, orqandır. Yəni bir şey yoxdur ki, orqan onda olmasın. Sadəcə onun yaratdığı fəsadlar, simptomlar, əlamətlər məndə o var kimi deyilir. Ümumən prostat vəzinin 3 qrup xəstəliyi var. Belə bölgü ilə yanaşsaq, 3 qrupdur. Birinci qrupu iltihabi xəstəliklərdir. Biz buna deyirik prostatitlər tipi bölgüsü. Bu daha çox gənc yaşlarda rast gəlinir. İkinci qrupu prostat vəzinin böyüməsi, amma xoş xassəli böyüməsidir. Bu adətən yaşlı insanlarda başlayır. Üçüncü qrup isə bu böyümənin xoş yox, bəd xassəli böyüməsidir ki, buna da deyirik prostat xərçəngi. Prostat böyüməsi, xoş xassəli böyümə insan tarixinin, belə deyim də, yaşayışın olduğu min illərdir ki, bu var, hər zaman var və olacaq. Bu təbii bir prosesdir. Belə izah edək. Necə qadınlarda müəyyən yaşdan sonra klimaks dövrü başlayır, hormonal dəyişiklik və s. bunlar olur. Bu eyni prosesində bunun tibdə kişilərdəki bir bənzərinə andropauza deyilir. Əslində heç nə dayanmır, sadəcə termin olaraq bu cür istifadə olunur ki, onlarda da qadınlardakı kimi hormonal dəyişiklik olur. Və müəyyən bu dəyişikliyi fonunda, plus genetik faktorlar fonunda prostat vəzi böyüyür. Amma bu təxminən kişilərin 60%-ində böyüməyə meyilli olur. Bu böyümə də hər kəsdə eyni problem yaratmaz. Elə insan var ki, böyümədən həyatı boyu əziyyət çəkməz. Elə insan var ki, o böyümə bildiyimiz kimi prostat vəzi körpüdür də, sidik hissəsinin önündə, düz bağırsağın önündə bir körpü rolunu oynayır.
Oradan bir kanal var. Sidiyin axımı keçir, eyakulyat axımı keçir və s. Prostat vəzinin o qədər illərlə bu funksiyanı yerinə yetirir ki, və orada olan xəstəliklər, bu böyümə də mexaniki olaraq kanalı sıxmış olur. Kanal sıxılanda sadə bir şeydir, sidiyə getmə çətinləşir. Ona görə prostat böyüməsi olan insanlarda sidiyə getmə çətinliyi yaranır. Bu xoş xassəlidə olanda çox rahatdır, müalicə olunur və ya sadə bir yolla əməliyyat olunur, amma bəd xassəli olanda artıq prostat xərçənginə keçmiş olur və orada taktika tamam dəyişmiş olur. Orada onun müddət məsələsi var, yanaşma məsələsi var. Çox geniş bir mövzudur. Son zamanlarda təəssüf ki, çoxalıb bu iş. Həm çoxalıb statistik olaraq, həm də yaşı gəncləşib. Həkimə getmədən öncə pasiyent necə bilə bilər ki, onun məsələn prostat xərçəngi var? Yəni əlamətlərini necə göstərir? İlk başlanğıcda heç bir əlamət olmaz. Əlamət irəliləyən mərhələlərdə olar. Ümumiyyətlə prostat vəzi istər iltihabı olsun, prostatit olsun, istər xoş xassəli, bəd xassəli, hər üçünün bənzər simptomları var. Əsas simptomlar nədir? Sidik ifrazının çətinləşməsi, yanma, göynəmə hissi, diskomfort hissi, sidiyin tam boşalmaması, qalıq sidik qalır, sidiyi boşaldır, məsələn, tualetə getdi və geri dönüş təkrar hissiyat gələr ki, sanki qalıb. O bəzən həqiqi qalıq sidik olur, bəzən isə sadəcə hissiyat olmuş olur. Bunlar onun ilk əlamətidir. Həkimə getmədən eləyə biləcəyi sadə bir PSA analizidir. İldə bir dəfə PSA versə kifayət edər. Hətta bir çox artıq belə deyim, səhiyyəsi inkişaf eləmiş ölkələrdə bunlar icbari haldadır. Yəni mütləq yoxlanış olur ki, ildə bir dəfə yoxlanılsın, çətin deyil bir analiz vermək. 50-60 ildə pasiv həyat keçirib 60 yaşda nəsə belə deyim, onda düşünmək lazım deyilsin, mən nəsə tez edim. Həyatı ilə yaşamaq lazımdır ki, o zamana gələndə də o riskləri azaltmış olasan. Yəni fiziki aktivlik mütləq. Bu gün uroloji xəstəliklərin yaşı gəncləşib, xüsusən də uşaqlar arasında böyrək xəstəliklərinin çoxalmağı müşahidə olunur. Bunun səbəbi nədir? Əslində həm çoxalıb, amma eyni zamanda deyərdim ki, bugün diaqnostika çoxaldığı üçün bunlar aşkarlanır. Məsələn, uroloji patologiyalar əvvəllər hamiləlik zamanı görülməzdisə, indiki o tam belə deyə fetal diaqnostikaları zamanında çox olunmurdusa belə, indi artıq hamilə ikən 6-7-ci ayında ana bətnində olan uroloji patologiyalar görmək mümkündür və yaxud da ki, doğulmamışdan öncə artıq böyrəkdə olan genişlənməni belə görmək mümkündür və ya penislə bağlı, sidik kanalı ilə bağlı xayaların yerində olub olmaması, bunları belə görmək mümkündür. Ona görə mən daha çox deyərdim ki, bugünkü diaqnostika bunları önə çıxarıb ki, əvvəllər bunun çoxundan məlumat olmurdu. İndi daha çox görünmüş olur və bu da təbii ki, statistikanı artırır. Və bu bir tərəfdən də yaxşıdır ki, zamanında görür və uşaqkəndə müdaxilə olunur. Məsələn, hipospadiyasları var. Əslində xəstəlikli bilgisizlikdən çox vaxt buna insanlar peyğəmbər sünnəti deyərdilər ki, uşaq sünnətli doğulub. Görünüş zahirən biraz bənzəyə bilir, amma bu sidik kanalının formalaşmamasıdır. Natamamdır. Sidik kanalı tam uca qədər gəlmir, geridə bitmiş olur və o sidiyə çıxarkən sidik aşağıya doğru getmiş olur. Məsələn, bunu əvvəllər bilməzdilər. İnsanlar bu cür bunu bir təbii hadisə kimi qəbul edirsə, amma bunun xəstəlik olduğu bilinir və indi uşaqkən 1 yaşında, 2 yaşında əməliyyat olunub düzəldir. Yəni 1 yaşında əməliyyat olunarsa o çox rahatlıqla düzəlir, amma gec yaşlarda olunanda artıq o toxumalar formalaşdığı üçün uşaq yaşlarının effektini almaq olmur. Doktor, sünnətdən danışmışkən neçə yaşında uşağı sünnət eləməyimiz məsləhətlidir? Bu mövzuda fərdi yanaşmanı tövsiyə edərdim. Nədən? Birinci, sünnət olunmadan öncə bütün uşaqlar mütləq həmən sünnət olunmalıdır deyil. Çünki öncə də qeyd etdiyimiz kimi doğuşdan sünnət xətalı doğulan uşaqlar çoxdur. Mütləq sünnətdən öncə bunlar araşdırılmalıdır. Bəzən elə qasıq bölgəsi piyli kök uşaqlar olur ki, onlara həmin anda sünnət olunması tövsiyə deyil. Çünki sünnətdən sonra çox vaxt valideynlər müraciət edir, görür ki, penis içəri batmış olur. Sünnətə qədər var idi, sünnət olundu, içəri batdı və düşünürlər ki, sünnəti səhv olunub deyə belə. Əslində ona görə deyil. Sadəcə o uşaq həmin zaman olunmamalıdır. Bu bir təbəqə. İkinci, qüsurlu doğulmuş uşaqlarda qətiyyən sünnət etmək olmaz həmin anda. Çünki o uşaqlar əməliyyat olunub, sidik kanalı bərpa olunanda sünnət üzərində olan dəri orada material kimi əməliyyatda istifadə olunur. İndi həmin uşaq və bunu
Bunu da çox ciddi bir xətadır, çox rast gəlinir bu. O uşaqlar bilinmədən sünnət olunurlar, sonradan sidik kanal əməliyyatı bərpası üçün gələndə artıq material olmur və məcbur qalıb ağız boşluğundan dəri götürülmüş olunur. Ona görə bu uşaqlara da mütləq baxış olmalıdır, amma ümumən yaşla bağlı nə zaman olunmalıdır? Mən iki şəkildə yanaşıram. Bir, hansı üsulla olunacaq? Müəyyən valideynlər adi lokal olunmasını, yerlik etməli olmasını istəyir. Müəyyən valideynlər sedasiya, anesteziya ilə rahat şəkildə olunmağını istəyir. Əgər lokal olunacaqsa daha tez olunması tövsiyədir. Dediyiniz, qeyd etdiyiniz kimi ilk günlərində. Əgər yox, anesteziyanın olacaqsa ilk yaşlarda çox tövsiyə deyil, biraz daha irəli yaşlarda. Yəni orada artıq valideynin seçimidir. 2 yaşda mı olsun, 5 yaşda mı olsun, anesteziyan olandan sonra uşaq yatacağı üçün, heç bir ağrı və fərqində olmayacağı üçün mən bu şəkildə yanaşardım. Kişilərdə yaranan böyrək xəstəlikləri cinsi problemlərə yol aça bilirmi? Cinsi problemlər çox geniş sahədir və yaranma səbəbləri də çoxdur. Yaş faktorundan tutmuş, xəstəliyin səbəbinə qədər və cinsi problemin özünün mahiyyətinə qədər. Böyrək xəstəlikləri təbii ki, yol aça bilir. İltihabi xəstəliklər olduqda, ümumiyyətlə sidik cinsiyyət sistemi bir-biri ilə vəhdətdir, bitişikdir deyə bərabər şəkildədir. Onların bir çox, belə deyim, görüşdüyü orqanlar ortaqdır deyə. İltihabi xəstəliklər olanda, sidik yollarının iltihabı olanda bu dolaq yolundan prostatit yaradır və o da cinsi zəifliyə və daha fərqli cinsi problemlərə yol açır. Biz qeyd etdik ki, prostatın 3 xəstəliyi var. Böyüməni danışdıq və ilkin daha çox rast gəlinənə prostatitlərdir, iltihabi xəstəliklərdir. Bunların yaranması həm sidik yollarının iltihabıdır, cinsi yolla yoluxan infeksiyalar səbəblərindəndir. Bu infeksiyalar sidik yollarında da iltihab yaradır, sidik hissəsində problem yaradır, böyrək yollarında iltihab yaradır, cinsiyyət orqanlarında yaradır. Bir sözlə vahid sistemdir. Və dolaq yolundan cinsi zəifliyə səbəb olur, amma cinsi zəiflik çox geniş bir anlayışdır. Onun içində böyük bir elmdir, böyük bir məktəbdir, universitetdir, belə deyək, çox geniş bir sahədir. Cinsi zəiflik sadəcə onun bir formal adıdır. Cinsi zəifliyə görə müraciət edənlər çoxdur, doktor sizə? Cinsi zəiflik təbii ki, o da gəncləşib, kifayət qədər gəncləşib və şaxələnib daha çox, həlli yolları da çoxalıb və informasiya da çoxalıb. O baxımdan təbii ki, müraciətlər də daha çoxdur. Oğlan uşaqlarında hansı yaşdan sonra mütləq şəkildə həkim müayinəsindən keçirilməlidir? Gələcək nəslin əsas təməli sağlamlığı oradan başlayır. Mütləq keçirilməli olan yaşlar artıq ikinci il inkişaf başladıqdan sonra 12-13 yaşın üzərində mütləq ən azı bir dəfə bir müayinə lazımdır və onu da deyim ki, son zamanlarda xeyli artıb. Əvvəllər bu qədər deyildi. Bunun da müəyyən səbəbləri var, çəkinmə var idi. Ümumiyyətlə bizim yanaşmada, ailə modelimizdə necədir? Uşaq gəlir, uşaqkən oğlan daha çox anası edir hər şeyi, ana ilə kontakt olur. Bir müddət sonra böyüyüb artıq anadan çəkinir, ata da tamam yad qalır və uşaq məlumatsız qalır. Kimdən informasiya alsın, anadan utanır, atadan da ala bilmir. Amma son zamanlarda indiki biraz o belə deyim, 90'lardan gələn atalar, indiki gənc atalar biraz statistika dəyişib. Artıq çox pasiyentdə görürəm ki, atası öz uşağını gətirir. Məsələn, bugün neçə belə pasiyent olub? 15 yaş, 14 yaş, 13 yaş, heç bir şikayəti yoxdur, sadəcə müayinə gətirib. Bu yaş mütləqdir. Demək, maarifləndirmə işə yarayır. Yarayır, mütləq şəkildə yarayır və dediyim kimi, bugünün 90'ların o ataları daha həssasdılar və model daha fərqlidir. Artıq ata-oğul arasında olan münasibətlər daha fərqlidir. Çəkinmə deyil. Bəlkə pərdə yoxdur, daha rahatdır. Əslində doğrusu da budur. Çünki problemi övladın birinci ata bilməlidir və ata müdaxilə etməlidir. Bu mütləq yaşdır, amma yaxşı olar ki, uşaq yaşlarında da müayinələr olunsun. Çünki elə problem var ki, uşaq yaşında düzəldilməsi, daha məsələn, cinsi inkişafdan qalırsa, xəyalar kiçikdir, orqan kiçikdir, böyümür, inkişaf etmirsə, burada çəki faktoru var, endokrin hormonal faktorlar var. O zaman onu 13'ü gözləmək lazım deyil. Onlar daha tez yaşda düzəldilərsə ki, irəlidə belə deyim, geri dönməz, o fəsadlar olmaz artıq. Prostat adenomasına hansı yaşlardan sonra diqqət edilməlidir?
Əsasən 50 yaş üzərində. 50 yaş. Əsasən bəli, amma bəzən daha tez də ola bilir və bütün adenomalarda mütləq problem yaratmaz. Orada prostatın böyüməsi, həcmi önəmlidir. Bir də qeyd etdiyim kimi də sidiyin qalıq məsələsi var. Adenoma əgər diskomfort yaradırsa, belə deyək də, prostat adenoması kişinin həyat keyfiyyətini pozur. Necə? Yuxudan oyadır bir mənalı, yatır, buna nokturaya deyirik, gecə yuxudan ayılır. Əvvəllər bir dəfə ayılır. İnsan tez adaptasiya olan bir varlıqdır da biz hər şeyə birinci dəfə olanda istənilən bir hadisəyə və yaxud da həyatımızda olmayan bir şeyə fərqli reaksiya veririk, amma sonra ondan qəbullanırıq və o bizim üçün adiləşir, günlük bir vərdişlərə çevrilir. O da bir dəfə yuxudan oyanır, deyir yəqin təsadüfdür və belə artıq zaman keçdikcə bu bir dəfəyə alışır, sonra başlayır gecə 2 dəfə yuxudan qalxmağa, 3 dəfə, 4 dəfə. Təbii ki, bu yuxunu pozur, nəticədə həyat keyfiyyəti pozulur. Deməli, biz adenomaya təkcə prostat xəstəliyi kimi baxmayaq, nəticədə yuxusuzluğa gətirib çıxarır. Ciddi şəkildə birmənalı təsir edir və həyat keyfiyyəti pozuldusa, onsuz da sənin sabahki günün produktiv olmayacaq. Bütün sahələrə təsir edəcək. Bu bir. İkinci, sidiyi tam boşalda bilməmə hissi və ya tez-tez sidiyə getmə hissi. Normalda gün ərzində bir 3 dəfə, 4 dəfə gedəcəkdirsə, indi daha tezsiz gedir. O da onun günlük, yenə də həyat keyfiyyətini pozulmuşdur. Ona görə adenoma təkcə prostatın xəstəliyi deyil, bir nəticədə kompleks xəstəlikdir. Doktor, bu müalicə olunurmu? Bəli, müalicə olunur. Həm medikal müalicəsi var, dərman müalicəsi var. Dərman müalicəsi mərhələsini keçərsə, artıq dərman müalicəsinə tabe olmazsa və həcm çox böyüyərsə, o zaman cərrahi müalicə olunur və çox da rahatdır. O da endoskopiyadır. Kənardan bir müdaxilə olunmadan sidik kanalına bir kamerada daxil olur içəri, prostat vəzinin böyümüş hissələrini rezeksiya eləyib kəsir, təmizləyirsən, sidiyin önü açılır, yolu açılır rahatca. Bir gün sonra da həyatını bərpa edir. Bəs doktor, geri qayıtma ehtimalı var mı? Genetik olduğu üçün zamanla, yaşla bağlı təkrar böyümə nadir halda da olsa ola bilir. Onun üçün də yenə ara-sıra müayinələr lazımdır. Doktor, varikoseldən danışmaq istəyərdim. Bu daha çox oturaq həyat tərzindən yaranır, yoxsa bu da genetik bir xəstəlikdirmi? Varikosel və ya damar genişlənməsi deyirik. Xanımlarda necə ayaqlarda olan varikoz genişlənmə. Ümumiyyətlə varikoz sözünün mahiyyəti damarların genişlənməsidir. Kişilərdə də bu daha çox xaya damarlarında olur, venalar genişlənir. Bu ən çox sol tərəfdə rast gəlinir. Səbəblərdən genetik səbəblər var birmənalı, ağır fiziki işlər, çox ağır işlər, çox oturaq işlər olan varikoseli daha da artıra bilir. Anatomik anomaliyalar, yəni damar faktorları, böyrək damarlarında olan xayadan gedən həmin öz venanın onun açılma bucağı, durğunluq səbəbi və s. onlar təsir edir. Ümumiyyətlə mahiyyəti nədir ona varaq? Varikosel mahiyyəti xaya damarları genişləndir. Bir orqanın damarı genişlənibsə, demək ki, qidalanma faktoru pozulur. Orqan qidalanmırsa, lazımdır qan vasitəsilə lazım olan o toxumaya çatdırılası olan elementlər çata bilmir, dövran pozulur. Deməli, xayanın qidalanması pozulur. Qidalanma pozulan orqanın da fəaliyyəti düşəcək. Xayanın fəaliyyəti nədir? Xaya 2 məhsul hazırlayır. Bir, testosteron cinsi hormon hazırlayır. İkinci isə toxum hüceyrəsi hazırlayır. Ki, bu da birbaşa hamiləlik üçün. Deməli, orqan qidalanma pozulursa, nəticədə fəaliyyət düşəcək. Zəif sperma hazırlayacaq, zəif hormon hazırlayacaq. Və bu dərəcəsi məsələsi var. Varikosel əsasən 3 dərəcəyə bölünür. Bu dərəcə də damarların genişliyinə görə və oradakı qan dövranının geriyə axmasına görə hesablanır. Birinci dərəcə başlanğıc dərəcədir və birinci dərəcə çox insanda rast gəlinir. Adətən heç bir fəsad vermir, heç bir problem yaratmır adətən. Çox az hallarda birinci dərəcə ağrı verə bilir. İkinci dərəcə artıq keçid. Orta bir mərhələdir. İkinci dərəcə artıq daha çox, belə deyim, simptomların özünü göstərir. Ağrı faktoru ola bilir, sonra analizdə faiz, say və s. göstərici düşə bilir. Üçüncü dərəcə isə sonuncu mərhələdir. Adətən üçüncü dərəcələr daha çox düzəldilir. Varikosel ümumiyyətlə cərrahi xəstəlikdir və düzəldilməsi də yalnız əməliyyatla cərrahi olunur. Varikoselin dərmanla müalicəsi yoxdur. Amma bir məsələ var. Bütün varikosellərdə əməliyyat olunmur. Varikosel çox rast gəlinir. Yalnız seçim olduğu halda dərəcəsi irəli dərəcə olmalıdır və mütləq onun üçün göstəriş olmalıdır.
Nə zaman varikosel düzəldilməlidir, əməliyyat olunmalıdır? Məndə varikosel var, çox çünki müraciət olur. UZI-dən keçdim, varikosel var. Bütün varikosellər əməliyyat olunmur. Birinci xəstələr çox vaxtı varikoseli ağrı ilə əlaqələndirirlər. Ağrı bütün pasiyentlərdə olmur. Ona görə ağrı tamamilə səhv diaqnostikadır. Yəni ağrıya görə varikosel əməliyyatı olunmaz. Nadir hallarda yalnız ağrıya görə eləyirik. Onlar da ki, mütəmadi hər gün ağrı var, artıq həyat keyfiyyətini pozur və o zaman məcbursan. Mən təxmini statistika deyim, minlərlə etdiyi varikosel içərisində indiyə kimi yalnız 2 pasiyent xatırlayıram ki, ağrı üçün edəm və çox maraqlıdır, onun ikisi də pilot olub. Bu məcburi idi artıq. Çünki adam saatlarca oturur, peşə fəaliyyətinə mane olurdu. Bundan kənar indiyə kimi ağrı ilə gələn demək olar ki, heç bir pasiyentə əməliyyat eləmirik. Çünki ağrıya görə əməliyyat olunan varikosellər ağrı tam keçməyə də bilər və o insanın həyatında ciddi heç nə dəyişməyəcək. Çünki ağrını aradan qaldırmaq üçün başqa alternativlər də var. Varikosel yalnız əməliyyat olunur, irəlidə sonsuzluq yaratdıqda. Əsas bir bu. Çünki hazırladığı məhsul, toxum hüceyrəsi keyfiyyəti düşür, say azalır, faiz azalır. Ən çox məşhur sözü də məndə faiz azdır və s. Faiz nədir? Hüceyrələrin qaçması sürəti. 100-dən neçəsi sürətlə qaçırsa buna deyirik ki, faiz. Varikosel olduğu zaman qidalanma pozulur, zəif qidalanmış orqanda keyfiyyətsiz toxum hüceyrəsi hazırlayır və bu da nəticədə sonsuzluğa səbəb olur. Ona görə hamiləlik olmadığı halda kişi tərəfdən birinci faktor varikoseldir. Bu zaman əməliyyat olunur. İkinci, övlad planlamır, ümumiyyətlə bu mövzu aktual deyil və üçüncü dərəcə varikosel var. Gələcəkdə ailə quracaq subaydır. Əgər göstəriciləri analizlərdə aşağı düşübsə, o düşə-düşə gedəcəyi üçün əməliyyat olunmalıdır ki, gələcəkdə ailə quranda sonsuzluq riskinə rastlaşmasın. Əgər yox, üçüncü dərəcədə yenə də analiz göstəriciləri normaldırsa, həmin anda ona əməliyyat lazım deyil. O artıq ildə bir dəfə, ildə 2 dəfə analiz verir, müayinədən keçir, müşahidə olunur. Nə vaxt görülsə ki, analizdə toxum hüceyrələri gedişatda düşürsə, onda əməliyyat oluna bilər. Və bir də az hallarda uzun müddət davam eləyəndə varikosel olan xayanın həcmi kiçilir. Əgər bir xayada varikosel olanda isə sol tərəfdə, digərinə görə 20%, yəni 5də 1 qədər həcm kiçilirsə, onda əməliyyat etmək lazımdır ki, o orqan tamamilə kiçilib sıradan çıxmasın. Çünki gələcəkdə cinsi zəifliyə yol aça bilir. Doktor, şəkərli diabet və ürək-damar xəstəlikləri kişi sağlamlığına təsiri varmı? Cinsi zəiflik baş verən başqa xəstəliklərin nəticəsidir. Bunların içərisində ən çox rast gələn şəkərli diabetdir. Şəkərli diabet bir statistika var. Nəzarətsiz pasiyent bilmədən və ya bilərəkdən yüksək şəkər 1 il müddətinə davam edərsə, bir mənalı şəkildə o pasiyentdə cinsi zəiflik yaranma riski yüksəkdir. Təşəkkür edirəm doktor, gəldiyinizə görə minnətdarıq. Əziz tamaşaçılar, verilişimizin qonağı androloq, uroloq Seymur Mehdiyev idi və verilişimizin baş sponsoru Kraton Klinikasıdır. Kraton Klinik sağlamlığınızın qeydinə qalır. Klinikada qadın, kişi və uşaq sağlamlığı, eləcə də gastroenterologiya, hepatologiya bölmələri fəaliyyət göstərir. Sağlamlığınızla yanaşı gözəlliyinizin də qeydinə qalan klinikada kosmetologiya və estetik cərrahiyyə şöbələri var. Sağlam uşaq, sağlam gələcəkdir devizini rəhbər tutan klinikada ayrı-ayrı istiqamətlər olduğu uşaq sağlamlıq mərkəzləri mövcuddur. Klinikanın reabilitasiya şöbəsində manual terapevt, fizioterapevt və reabilitoloqlar fəaliyyət göstərir. Mərkəzimiz peşəkar tibbi personel ilə yanaşı ən müasir cihazlarla da təmin olunmuşdur. Burada çalışan yüksək peşəkar mütəxəssislər, endokrinoloq, kardioloq, terapevt, infeksionist, ginekoloq, uroloq, androloq, dermatoloq, diyetoloq və digər poliklinika ixtisaslarında tibbi xidmətlər aparılır. Klinikaya müraciət edərkən cərrahiyyə, radiologiya, ümumi və genetik laboratoriya, plazmaforez, flebologiya kimi müxtəlif yönlü müayinə və müalicə xidmətlərindən də yararlanmaq imkanınız olacaq. Kraton Klinikası estetik cərrahiyyə, ginekologiya və andrologiyada istifadə olunan son model cihazlarla təmin olunmuşdur. Kraton Klinik, sağlamlığınız uğur hekayəmizdir. Həkim nə deyir verilişi davam eləyir. Verilişimizin baş sponsoru Kraton Klinikasıdır. Qonağımız isə tibb üzrə fəlsəfə doktoru, ginekoloq Mehriban Musayevadır. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Çox sağ olun. Sizi görməyimizə şadıq. Ölkəmizdə ginekoloji problemlər əsasən evlilikdən sonra üzə çıxır ya bizə elə gəlir?
məsələn övlad olmursa, onun problem olduğu anlaşılır. Amma çox vaxt öncədən olur. Bəzən isə ailə qurduqdan sonra cinsi yolla keçən infeksiyalara bağlı bəzi problemlər meydana çıxır. Necə eləyək ki, bax bu problem ailə qurmamışdan öncə öz həllini tapsın? Ümumiyyətlə adət düzəni başladıqdan sonra qadın və yaxud da qız uşaqları mütləq bir ginekoloqun müayinəsində olmalıdır. Və yaxud bəzən olur ki, qız uşağının artıq 16 yaşı var, adət görmür. O zaman da mütləq bir ginekoloqun müayinəsində olmalıdır. Çünki bəzi sindromlar var ki, o zaman uşaqlıq yoxdur və yaxud yumurtalıqlar yoxdur. Elə ailələr var ki, bizə müraciət edir ki, qız evlənib, ailə qurub və yalnız ondan sonra məlum olur ki, bu qadının uşaqlığı yoxdur, yumurtalıqları yoxdur və bu doğrudan da ciddi problem yaradır. Onları öncədən bilinsə, yəni ailə də onu gözləyəcək problemləri bilər və ona doğru çözüm axtarar. Bəzən isə məsələn Azərbaycan polikistik sindrom üçün bir endemik zonada yerləşir. O nədir? Qız uşaqlarında adətin gecikməsidir. Bəli. Və bu zamanda yumurta yetişmədə problem olduğu üçün o həmin qadınlar evləndikdə övlad problemi, yəni ana olmaq problemi olur və ona görə də evləndikdən sonra məlum olur ki, övlad problemi var və olacaqdır. Hər adət gecikməsi qorxuludurmu? Biz normal adəti 21-35 gün arası sayırıq. Yəni ondan az və yaxud ondan uzun müddətdə olursa, onu mütləq araşdırmaq lazımdır. Ağrı olmayan xəstəliklərdən istəyirəm danışaq. Ağrı deməyək, ümumiyyətlə ginekoloji check-uplar var, belə deyək. Məsələn, bütün qadınlar ildə bir dəfə ginekoloqun müayinəsində olmalıdır. Yox, üzr istəyirəm. Baxın, bir gənc qız mütləq şəkildə ağrılı menstruasiyadan sonra həkimə müraciət edir. Amma ağrı baş verməyə də bilər. Yəni hər şey qaydasında gedə bilər. Bu gənc qızımız həkimə müayinəyə getməlidirmi? İldə bir dəfə bütün qadınlar ginekoloqun müayinəsində olmalıdır. Ailəli olan da, olmayan da, yəni əgər o hər hansı bir vaxtda o kisti biz yaxalaya bilsək, o həmin o apopleksi və yaxud belə desək, o kist partlamamış müdaxilə etmək olar. Və yaxud başqa problemlər, miomalar var. Elə miomalar var ki, məsələn dedik ki, gec ailə qurur qadınlar. Gec və onlar həkimə getmir və birdən elə səviyyədə gəlir ki, miomları qarın boşluğunu doldurub əməliyyat eləmək, bütün miomları etmək olmur, qan axma verir və onlar vaxtında o miomlar o səviyyəyə çatmamış həkimə müraciət eləsə, əlbəttə əməliyyat zamanında eləmək. müdaxilə olar. Və əməliyyatların da növləri var, laparoskopik, açıq əməliyyatlar. Yəni bəzi əməliyyatları vaxtında müraciət eləsələr, laparoskopik daha az zərərlə etmək olur. Bütün qadınlar ildə bir dəfə ginekoloqun müayinəsində olsalar, bəzi bizim testlərimiz var uşaqlıq boyunu problemi üçün, pap smear analizlərimiz, onlar da 2-3 ildən bir mütləq yoxlanılmalıdır. Süd vəzi müayinələri mütləq olmalıdır ildə bir dəfə. Bunlar hamısı olunsa, o artıq problem olmamış sizin xəbəriniz olacaq və vaxtında həll olunacaq. Misal üçün mənim tanıdığım bir xanım var idi. 33 yaşında ailə qurmuşdu və 33 yaşına qədər heç vaxt ginekoloqa getməmişdi. Bəzi müayinələr ailə qurduqdan sonra olur. Məsələn, boruları yoxlamaq yalnız ailə qurduqdan və yaxud yəni övlad olmadıqdan sonra yoxlanır. Onun da yəni ultrasəs müayinəsi ilə aşkar etmək olmur. Xüsusi bir boru yoxlama üsulları var. O da övlad olmadıqdan sonra, yəni övladı olsa heç o bilməyəcək ki, məsələn bəlkə biri var idisə, ya onda da bilmək olmur. Yəni bəzi problemlər doğrudan da ailə qurduqdan sonra aşkara çıxır. Elə bu problem kimi. Məsələn. O düzgün mütəxəssisi necə tapmaq lazımdır? Yaxşı sualdır. Dəqiq onu deyə bilmərəm. Yəni indi biz özümüzü tərifləyə bilmərik. Xəstələr başqa kriteriyalardan baxır və o da yanlışdır. Həkimi düzgün qiymətləndirə bilmirlər və əslində siz deyirsiniz 4 il, 5 il sonsuzluq müalicəsi eləyir. O qədər xəstə var ki, 15 il eləməyik. Problemi məlumdur. Amma həkim onu bu başqa müalicə üsulunu bilmədiyi üçün o xəstəni buraxmır. Yəni onun da vaxtı getdiyi üçün artıq onun o bir şansı var idisə övlad sahibi olsun, onu da itirir. Yəni xəstələr də biraz ayıq olması lazım. Verişlərə baxmalıdır, özləri araşdırmalıdır. Hər kəs indi ChatGPT-dən, internetdən istifadə edirlər. Həkimlərimizin ən yaralı yeridir. Əslində diaqnozun düzgün qoyulması üçün ChatGPT bir həkim deyil. Yəni dursun sizə bir müalicə eləsin falan. Amma azospermiyanın müalicəsinin
dərman içməklə sıfır spermi qaldırmaq olmadığını yəqin ki, necəsə bir Google-dan araşdırmaq olar. Ən böyük problem odur da, insanlar çox illərin yanlış müalicələrlə içirir. Belə qənaətə gəlirik ki, dolayı yollarla problemlərinizi həll etməkdənsə doğru həkimi tapırsınız və onunla əlaqə saxlayıb müayinədən keçirsiniz. Sonsuzluğa son qoymağı yolları ilə bağlı tibbdə demək olar ki, hər gün nəsə baş verir. Nəticə itibarilə bu gün statistika necədir? Statistika demək olar ki, bütün dünyada olduğu kimidir. Son yayınlarda göstərilir ki, hər evlənən 6 ailədən birində sonsuzluq problemi var. Ümumiyyətlə, sonsuzluq ümumi Dünya Səhiyyə Təşkilatının xəstəliklər listəsində ürək-damar sistemi sırasında, yəni 4-cü sıradadır. O da bir ciddi bir xəstəlikdir və artıq Dünya Səhiyyə Təşkilatı da sonsuzluğu bir xəstəlik kimi, yəni bir cəmiyyətin xəstəliyi kimi qəbul edir. Əvvəl əgər cəmiyyət düşünürdük ki, bu yalnız həmən ailənin problemidir, amma sonsuzluq ciddi bir sosial problemdir, cəmiyyətin problemidir və mütləq də müalicə olunmalıdır. Müalicənin də müxtəlif üsulları və sonsuzluğun da müxtəlif səbəbləri var. Burada həm qadın faktorlu, kişi faktorlu sonsuzluq, son zamanlarda dünyada hər yerdə olduğu kimi Azərbaycanda da gec evliliklər nəticəsində sonsuzluq getdikcə artır. Əsas səbəbləri hansılardır? Əsas səbəbləri həmişə olduğu kimi qadın və kişi faktorludur. Qadınlarda boru faktorlu sonsuzluq, yumurtalıq faktorlu sonsuzluq, ən aşağı yerdə isə uşaqlığa bağlı olan sonsuzluqdur. Kişilərdə isə spermin sayının azlığı, keyfiyyətinin pozulması və bunlar təxminən 40% təşkil edir. 20% halda isə hər iki cinsə aid, yəni ailənin hər iki üzvünə aid problem müştərək olur. Yəni biraz qadında, biraz kişidə. Bu da təxminən 20% təşkil edir. Bir də səbəbi məlum olmayan sonsuzluq var ki, əslində səbəb var, amma adı üstündə. Məsələn, əvvəl deyirlər səbəbsiz sonsuzluq, amma artıq tibb onu göstərir ki, bunun da mütləq səbəbi var. Yəni biz onu müasir araşdırma, diaqnostika metodları ilə aşkar edə bilmirik, amma yenə də onları da detallı araşdırdıqda, yumurtanın ayrıca bir mikroskop altında yumurta hüceyrəyə baxdıqda, spermə baxdıqda və boruları başqa cür müayinələr etdikdə o zaman da səbəb aşkar oluna bilir. Bəs bu problemin ortaya çıxmaması üçün biz nə etməliyik? Ən birinci qadınlarda məsələn demişik ki, boru faktorlu sonsuzluqdur. Boru faktorlu sonsuzluğun əsas səbəbi çox vaxt keçirilmiş lazımsız müdaxilələr olur, hansı ki, qarın boşluğunda bitişiklərə səbəb olur. Onları məsələn uşaq vaxtı keçirilən kiçik qızlarda olunan əməliyyatlar, yəni hər appendektomi olunan əməliyyatın qız uşağında mütləq bir yumurtalığına kimsə toxunur ki, kisti var idi, amma əslində düzgün araşdırılsa, adət dönəmi başlayır və məsələn onun folik ovulyasiyasının gününə gəlir və yanlışlıqla ona bu yumurtalıqda məsələn folikulun partlamasını apendisit kimi göstərirlər. Sonra appendektomi əməliyyatı sırasında yumurtalığında da baxılır, nəsə bir kist partlayıb onu da götürülür. Yəni bu artıq bir səbəbdir. Yəni yanlış əməliyyat. Sonra ikinci qadınlarda ən böyük problem bu dəqiqədə və kimdən də soruşsanız ətrafınızda ən böyük problemlərdən biri yumurtalıq rezervinin aşağı düşməsidir. Onun da səbəbi nədir? Birinci yerdə məsələn eşidirsiniz yəqin ki, antimüllerum aşağıdır deyir qadınlar, ona görə övlad sahibi olmuram. Orada da birinci yerdə keçirilmiş yanlış əməliyyatlardır. Vaxtında o kistektomi əməliyyatı, həmən o dediyimiz mütəxəssis müraciət etməlidir. Yəni lazım olmayan yerdə olan əməliyyatlardır. Hansın ki, terapevtik yolla həll etmək olar. Yəni mən özüm cərraham. Amma yenə də cərrahi işləmə məcbur olmayan prosedurları mütləq konservativ yolla həll etmək lazım. Doktor, genetik faktor da var da. Məsələn, ailədə bir neçə bacı qardaşdırsa və bacı qardaşların övladı yoxdursa, bəs onda necə? Yəni bu artıq genetik sayılır da, yəni. Genetik dediyimiz məsələn polikistoz, o dediyim kimi enzimikdir və o zaman məsələn anadan əgər keçirsə, əlbəttə bacılarda hər ikisində bu aybaşı gecikməsi kimi göstərən polikistoz var. Kişi faktorlu sonsuzluq da məsələn əgər Y xromosomuna bağlı bir şey keçişi varsa, əlbəttə oğlanda da özünü göstərəcək. Amma sonsuzluq genetik dediyimiz məsələn bəzilərində kriptarxizm olur uşaqlarda. 6-cı
ayında əməliyyat olunmalıdır. Uşaq vaxtı. Bəli, ən gecə 1 yaşında. 6 ayında əməliyyat olunsa o kişi faktorlu sonsuzluğu olmayacaq o uşağın. Bəs qızlar arasında kista problemi nə səbəbdən yaranır? Kistlər müxtəlif olur. Məsələn, bayaq polikistik sindrom haqqında danışdıq. Bəzən də siz dediyiniz qrup var, folikulyar kistlər olur. Onlar 3 aydan bir yenilənir. Yəni 3 ay sonra heç o əməliyyat olmasa da çox vaxt keçə bilir. Keçməsə də xüsusi dərmanlar var ki, hansını onlar sorula bilir o dərmanlar vasitəsilə. Bir də endometrioid kistlər var. Onlar daha bir çətin qrupdur. Onların da əməliyyat üçün xüsusi göstərişlər olmalıdır ki, yəni məsələn 5 sm üzərində olmalıdır və xəstəyə kəskin ağrılar verməlidir. O zaman əməliyyat haqqında yenə düşünmürük. Çünki bu xəstələrin əgər reproduktoloji funksiyası bitməyibsə, yəni övlad sahibi olmayıbsa, olunan əməliyyat onun antimiller hormonunu düşürəcək. Kistlər, yəni bir toxumanın bir dəyişkənliyi də bizim bir necə bütün toxumalarımız var, onların yenidən yapılması nəticəsində əmələ gəlir. Endometrioid kistlərin isə məsələn bizim ən çətin problemimiz olan bu kistlərin dəqiq yaranma səbəbi məlum deyil. Yəni onun bir neçə nəzəriyyəsi var. Qan axımının geri gəlməsi, embrioloji toxumanın məsələn hansı ki bu endometriumda olmalıdır bu toxuma, o yanlışlıqla yumurtalıqlara keçə bilir. Hələ ki bətin daxili, yəni ananın bətində olan müddətdə əvvəllər oxuduğumuz kitablarda həmişə yazırlar ki, endometrioid kistlər 30 yaşdan sonra olur. Amma artıq biz 18-19 yaşında endometrioid kistləri olan uşaq qızları görürük və onların terapevtik müalicəsi var. Yəni biz onları xüsusi dərmanlarla stabil şəraitdə saxlaya bilirik. Övladı olduqdan sonra həmin o kistləri həll etmək olur. O kist elədir ki, endometrioid kisti. Buradan əməliyyat edirsən, 2 aydan sonra yenidən çıxır. Daha stabil saxlamaq üçün əməliyyatdan sonra olan iynələr də bu xəstəliyə reproduktiv funksiyasının qarşısını alır. Ona görə də bu işlə məşğul olan xüsusi mərkəzlərə müraciət etmək lazımdır ki, düzgün yönlənmə və düzgün müalicə olsun. Sizə müraciət edən xəstələrin arasında yəqin ki, olurdu uzun illər dərmanlar qəbul edirlər və əlbəttə ki, bunların da ağır fəsadları olurdu zaman keçəndən sonra. Hormonlar əgər düzgün istifadə olunarsa, onların belə bir zərəri yoxdur. Övlad istəyən qadın hormonlar qəbul edirsə, bu dərmanların da əksəriyyəti hormonal kontraseptiv olur. Bir tərəfdən övlad istəyir, bir tərəfdən də məsələn onun kişi hormonu yüksəkdir. Ona oral kontraseptiv verilir ki, kişi hormonu baskılansın. Amma bu içdiyi müddətdə bu baskılanacaq da. Yəni bunda övladı olmur. Yəni ona alternativ müalicə etmək lazım. O onun müalicəsi deyil, individual yanaşmaq lazım. Düzgün həkim nəzarəti altında hormon müalicəsi alırsa belə bir zərəri yoxdur. O hormon olsa aybaşısı zaten vaxtında olar və yaxud o problemi olmaz. Sonsuzluq problemlərinə baxanda kişi sonsuzluğu yenə qabarırmı? Kişi sonsuzluğu 40%-ə yaxın bir yer tutur. Qadın sonsuzluğu da 40% tutur. Ona görə demək olar ki, bərabər gedir. Amma artıq kişi faktorlu xəstələr müraciət etdikdə razılaşırlar ki, onları da yoxlamaq lazımdır. Əvvəllər daha çox qadını müalicə edirlər, illərlə, aylarla və heç kişini yoxlamırlar, amma artıq insanlar da maariflənib və qadınla bərabər kişinin də yoxlamalı olduğunu bilirlər. İnfeksiyalardan danışaq. Qadınlarda son zamanlarda daha çox rast gəlinən hansı infeksiyalardır? İnfeksiyalar məsələn bu cinsi yolla keçən infeksiyalardır. Bunlar da həmişə olduğu kimi trixomonozdur, çox rast gəlinənlərdən biri odur xlamidiya. İndi onların müalicə taktikası dəyişilib. Əgər əvvəllər kandida, ureoplazma, mikoplazma patogen mikrofloraya aid isə, son protokollarda artıq illərdir ki, onlar şərti patogen sayılır. Yəni o deməkdir ki, onları özəlliklə hər təyin etdikdə müalicənin mənası yoxdur və müalicə olunmur. Onlar bir ilk çıxanda müalicə olunur və onların artıq fəsadı, verdiyi fəsad veribsə verib, onu bərpa etmək qeyri-mümkündür. Yəni ən çox verdiyi fəsadlardan biri boruların bağlanmasıdır və onu yenidən antibiotik içməklə o boruları açmaq qeyri-mümkündür. Yəni xəstələr orada da boş vaxt və zaman etkisidir onlar üçün. Homopapilloma virusu da virus infeksiyasıdır. O da dünya əhalisinin 75% qadınlarda, 65%-in üzəri kişilərdə var. Daha çox qadınlar üçün zərərlidir. Çünki uşaqlıq boynu xərçəngi verir qadınlarda, amma
O da yeganə bir xərçəng növüdür ki, onun həm müayinə üsulu var, yəni 2 ildən bir human papilloma virusu üçün bir marker kimi sayılan pap smear analizi var və əgər onu vaxtında verilsə, bir problemindən daha ağır problemə keçməsi üçün, bir xərçəngə keçməsi üçün təxminən 15 il vaxt lazımdır. Bu 15 il ərzində qadın periodik həkim müayinələrindən keçsə, o həmin analizi versə, xərçəngdən tələf olunmur və bir də human papilloma virusunun artıq qorunmaq da olur. O da məsələn ən yaxşısıdır. Bütün Avropa ölkələrində olduğu kimi 9-15 yaş arası qız uşaqlarına Avropada oğlanlar üçün də peyvənd vurulması. Sonsuzluğu yaradan infeksion xəstəlik varmı? Bəli, məsələn dediyimiz kimi qadınlarda səbəblərdən biri boru faktorlu sonsuzluqdur. Onların da ən çox səbəblərindən biri vərəm, gonoreya, həmin o xlamidiyalardır ki, yəni onlar boruları bağlayır. Əslində biz vərəm mövzusuna toxunmadıq, amma Azərbaycan üçün də bu bir bildiğiniz kimi çox rast gəlinir və vərəm də çox vaxt qız uşaqlarının heç xəbəri olmur. Yəni o necəsə keçib gedir, amma qadın cinsi orqanları elədir ki, o vərəm gəlib borularda toplanır. Və sonra o qadın uşağı olmadıktan sonra, illərlə araşdırmalar aparıldıktan sonra o borularda xüsusi bir spesifik şəkli var da, o zədələnmiş, vərəmlə zədələnmiş boruların oradan təyin etmək olur ki, borular tək bağlılıq problem deyil. Yəni onun xronikliyə keçib. Bəli, o yəni borunu biz götürsək də və sonra onları bir laboratoriya müalicələrinə yönəltsək də, onların o vərəm bəzən uşaqlığın içində qranuloz toxuma əmələ gətirə bilir. Vərəm xəstəliyi keçirmiş bir xanım sonsuzluqdan əziyyət çəkir. İllər sonra məsələnin mahiyyəti aşkarlanır ki, bax bu səbəbdən bu xanımın evladı olmur. Müalicəsi varmı? Bu problemi ortadan qaldırmaq olurmu? Olur, amma çətin. Çünki bunlar yalnız çox vaxt belə deyək, xüsusi müalicələrlə yalnız ana ola bilər. Çünki o boruları çıxarılmalıdır qadının, yəni bağlanmalıdır, yox və yaxud boru bağlıdır, biz ona o müalicələri eləyək, o boru o bədəndən çıxmalıdır. Çünki o infeksiya mənbəyidir. Hətta hamiləlik baş verərsə də bizim elədiyimiz müalicələrlə, yəni borudan istifadə etmədən elədiyimiz müalicələrlə də hamiləlik əldə elədirsək də, hamiləlik sırasında ana ölümlərinəcən gətirib çıxardan hallar olur. Ona görə də o borular birinci bədəndən çıxır və sonra da bir də ən əsası dediyimiz kimi uşaqlıq içərisində xüsusi biz histeroskopi dediyimiz müayinələrlə nümunələr götürürük və müasir tipdə vərəm üçün xüsusi analizlər var. Əgər onlar müsbət çıxırsa, birincisi mütləq xəstə infeksionist yanında müalicə olunur. Bir neçə bu etapdan ibarətdir və yalnız neqativ cavab əldə etdikdən sonra biz onlara müalicəyə başlayırıq və o da uşaqlığa əgər zədə olmayıbsa, biz o müalicədə başarılı ola bilirik. Bir çox analizlər var ki, bunlar vacibdir və bu analizləri bizdən alırlar. Amma elə analizlər də var, yəni vərəmlə bağlı heç bir analiz almırlar. Onun da bir, məsələn, işə götürəndə və yaxud uşaqlar da əskəriyə gedəndə, onlar üçün də sənədləşmə işlərində mütləq həmən insanlar fluorografiya deyilən bir müayinə metodlardan, yəni ağciyərlərin rentgenografiyasından keçirilir. Məhz qadın cinsiyyət sistemində qoyduğu zədəni yalnız uşaq problemi olduqda bilə bilirlər. Yəni övlad olmadıqda bilirlər. Çox uşaqlar məsələn ailədə məsələn deyir ki, hə evimizdə kimsə vərəm idi, amma mənə heç nə olmadı. O həmin qadınları araşdırdıqda heç nə olmadı, bir temperaturum olmadı, amma gizlin keçir və yalnız o belə araşdırdıqdan sonra məlum olur ki, bəli bunlar da keçir. Bizim üçün ən əsas uşaqlığın zədə almamasıdır. Bunun da ən böyük zədə alır qadınlar abortlar sırasında. Yəni o uşaqlığın endometriumu zədə alırsa, onu bərpa etmək çox çətindir. 50 yaşı keçmiş qadınlarda onkoloji xəstəliklərin aşkarlanmasına daha çox rast gəlinir. Bunun səbəbi nədir? Səbəbi bütün onkoloji xəstəliklərin səbəb qruplarındandır. Yəni orada da ətraf mühit, zərərli vərdişlər, ekologiya, qidalar, yəni onlar biraz artır. Biraz da əslində insanların yaşama dövrünün uzanması da səbəblərdən biridir. Çünki məsələn əgər
50-60 il bundan orta yaş müddəti daha az idisə, indi insanlar çox yaşadıkca əlbəttə onkoloji xəstəliklər daha çox meydana çıxır. Və qadınlarda da əsas da problem odur ki, onlar həkimə və bayaq da qeyd etdiyimiz kimi vaxtında müayinələrə getmir. Qadınlar əksər, məsələn, bizim ölkəni misal göstərsək, adəti kəsildikdən sonra ətrafınızda da öz valideynlərinizdən soruşa Bəli, ümumiyyətlə bədənimizi unuduruq. Bəli, onlar həkimə müraciət etmir və əsas da onkoloji xəstəliklər bu yaş dövründə başlayır. Bunlardan da elə ən böyüyü endometrium xərçəngidir, uşaqlıq boynu xərçəngidir və bunların hamısı qarşısı alına bilər. Yəni vaxtında o endometrium anidən 20 millim olmuş. O birinci, yəni siz adəti kəsdikdən sonra o 3-4 millimdirsə, görün nə qədər vaxtda o qalxıb elə çıxır. Yəni siz o 5 illik müddətdə heç olmasa 2 dəfə həkimə getsəydi, o həmin xəstələr baş verməzdi. Eyni də uşaqlıq boynu xərçənginə, biraz yumurtalı xərçəngi daha aşkar olması çətin olan xərçəng qruplarındandır. Təşəkkür edirik doktor. Çox sağ olun. Çox sağ olun gəldiyinizə görə. Əziz tamaşaçılarımız, bu gün sizinlə sağollaşırıq. İnşallah yeni həftədə sizinlə görüşərik. Əziz tamaşaçılar, bacardığımız qədər bugünkü verilişimizdə maarifləndirməyə çalışdıq. Eyni zamanda da sosial şəbəkələrdən də bizi izləmə imkanınız var. Hələlik özünüzə yaxşı baxın və arada bizə də baxın ki, həkiminizi yaxşı tanıyasınız. Verilişimizin baş sponsoru Kraton Klinikasıdır. Kraton Klinik sağlamlığınızın qeydinə qalır. Klinikada qadın, kişi və uşaq sağlamlığı, eləcə də gastroenterologiya, hepatologiya bölmələri fəaliyyət göstərir. Sağlamlığınızla yanaşı gözəlliyinizin də qeydinə qalan klinikada kosmetologiya və estetik cərrahiyyə şöbələri var. Sağlam uşaq, sağlam gələcəkdir devizini rəhbər tutan klinikada ayrı-ayrı istiqamətlər olduğu uşaq sağlamlıq mərkəzləri mövcuddur. Klinikanın reabilitasiya şöbəsində manual terapevt, fizioterapevt və reabilitoloqlar fəaliyyət göstərir. Mərkəzimiz peşəkar tibbi personal ilə yanaşı ən müasir cihazlarla da təmin olunmuşdur. Burada çalışan yüksək peşəkar mütəxəssislər, endokrinoloq, kardioloq, terapevt, infeksionist, ginekoloq, uroloq, androloq, dermatoloq, diyetoloq və digər poliklinika ixtisaslarında tibbi xidmətlər aparılır. Klinikaya müraciət edərkən cərrahiyyə, radiologiya, ümumi və genetik laboratoriya, plazmaforez, flebologiya kimi müxtəlif yönlü müayinə və müalicə xidmətlərindən də yararlanmaq imkanınız olacaq. Kraton Klinikası estetik cərrahiyyə, ginekologiya və andrologiyada istifadə olunan son model cihazlarla təmin olunmuşdur. Kraton Klinik sağlamlığınız uğur hekayəmizdir.